Mən gedirəm aptekələrdən, burada astarada mənə deməli müalicə yazıblar. Bir ay ərzində mənə təzdən evdə yenə ev şəraitim, dəva darman. Mən də gedirəm müxtəlif aptekələrdə, sağ olsunlar qardaşlar, müxtəlif aptekələrdə missiya verirlər mənə, dəva darmanımı verirlər, götürürəm, gəlirəm. Bu banklar da məni sıxırlar. İndi də mənə məktub gəlib telefonuma ki, noyabrın 30-nə kimi verdim, vermədim ki, çox. Kanalımıza müraciət edən Lənkəran rayon sakini Allahverdi Vahabov bildirir ki, müharibə müddətində qismən səfərbərlik elan olunduğu zaman Lənkəran rayon sərnişin daşıma rəhbərliyi tərəfindən gənclərin cəbhə bölgəsinə daşınması üçün yaxından köməklik göstərib. Lakin hava şəraiti ilə əlaqədar olaraq koronavirus infeksiyasına yolxub və müalicə aldığı üçün işə getməyib. Vətəndaş əlavə edir ki, hazırda çalışmadığı üçün çətin vəziyyətdə yaşayır. Nə banka olan borclarını ödəməyə, nə müalicəsi üçün lazım olan dərmanları almağa, nə də ailəsini dolandırmağa gücü yetmir. Sentyabrın 27-28-də Cənab Prezident səfərbərliyi elan elədi. Mən də bir Azərbaycan vətəndaşı oğlu kimi, bir Azərbaycanlı, bir vətənpərvər bir igid oğlanlardan biri. Bizim Lənkəran sərnişin daşıma avtobazası tərəfindən hərbi komissarlığa bizi çağırdılar. Biz də hərbi komissarlığa çağıran uşaqları döyüş bölgəsinə apardıq. Mən nazik geymişdim. Yəni ki, dedim istiddə, yaşına qədər olaraq düşdüm orada, bir iki gün qaldım orada, soyuq müydə düşdüm və xəstələndim. Xəstələndim, sonra da məni koronavirus tutdu. Gəldim Lənkəran mərkəzi xəstəxanasında məni birbaşa Astaraya orada göndərdilər müalicəyə. 14-15 günlüyə yaxın Astara xəstəxanasında qaldım. Dövlət tərəfindən sağ olsun bizim dövlətimiz, bizim həkimlərimiz dövlət tərəfindən mənə orada müalicə olandı. Və sonra mənə bıraxdılar. Mənim xahişim sizdən budur ki, Lənkəran sərnişin daşıma avtobazasında işləyirəm. Lənkəran sərnişin daşıma avtobazı işləmir. Hal-hazırda evdə işləyən bir mənam. Ailəmiz, deməli, 6-7 nəfərdən ibarətdir. Ailəmiz 6-7 nəfərdən ibarətdir. Gündəlik, məsəl üçün, gedirəm bazara, uçaqlardan nisiyə zor bitər, bizi dolandırıram. Bu bənglər də məni sıxırlar, gündə mənə zəng gəlirlər, mənə qədər qorxu gəlirlər. Həqiqətən ki, sən bu pulu verməlisən. Mən də deyirəm, oğul, dəfələrlə İki dəfə Unibank-a gedmişəm, Bankobank-a gedmişəm. Demişəm ki, təşkilat işləmir, özüm işləmirəm, bülitəndəyəm. Heç bir yerdə gəlirim yoxdur, verə bilmirəm, oradan gətirim, verim. Mən gedirəm aptekələrdən, orada Astarada mənə deməli müalicə yazıblar. Bir ay ərzində mənə təzdən evdə yenə ev şəraitim, dəva darman. Mən də gedirəm müxtəlif aptekələrdə, sağ olsunlar qardaşlar, müxtəlif aptekələrdə missiya verirlər mənə, dəva darmanımı verirlər, götürürəm, gəlirəm. Bu banklar da məni sıxırlar. İndi də mənə məktub gəlib telefonuma ki, noyabrın 30-nə kimi verdim, vermədim ki, çox. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı orqanlara və imkanlı şəxslərə müraciət edir. O, ona maddi yardım edilməsini xahiş edir. Mən nə edim? Mən özüm qalmışam avara, xahiş edirəm. Qardaşlar, mənə kömək eləyəsiniz, mənim bir işimə bir amcan çəkəsiniz. Çox sağ olun, təşəkkür edirəm.